11-lər, hər vaxt xeyr olsun. Bu gün də sizlərə blok imtahanı hazırlığı üçün ə, bir sınaq isteyəcəyik. Bu sınaq daha doğrusu qəbuldur. 2017-ciyin qəbuludur. Yaxşı suallar var, təbii ki. Çox uzatmadan keçək birinci suala. Dəstək üçün də təbii ki kanala abunə ola bilərsiniz. Tutan birinci suala baxırıq. Çücə kariyer variant deyil. Biz bir dəqiqə watch-dan sonra ə, tulsuz gəlir. Mürəkkəb tamamlıq məsələyib sualdır. Watch-dan sonra tulsuz yenə də acıya gedir. Qalıb B dili yarasında qalan fellərdən sonra to gəlir amma məsəl sinndən sonra to gəldiyinə görə cavab qaldır burada D y edilir qalır B variantı sinndən sonra to bostdan sonra to düz cavab B. Sonra ikinci sual. True words with the close meaning. Deməli ki hansı sözlər bir-birinin məna əlaqəsini bağlayır? Yəni ki eyni sözü demək olar ki cavab burada deyildi profitable beneficial sərfəli deməkdir hər ikisi cavabdır. 3-ün sualına baxaq. Deməli 3-ün sualına baxırıq. E, bura baxın. Ivanov olar, uşaqlar. Ivanov olanda cavab qalır A-nın yerisində. Tərcümə eləyək. Deməli e, səhəblərdən biridir. Nə üçün çoxlu insanlar e, dünya üzərində öyrənir ingilis dilini? Üzərində olanda o olacaq artıq. Cavab qalacaq A variant. In olmayacaq. Biraz tərcümədir. 104-ə baxaq. E, deməli 104-də e, Su zakalet variantdir burada yenə də. Deməli tərcümə edək. E, nə üçün turistlər tərk etdi yaşayış yerini? Nə üçün ola bilər burada? 3. Viç olan məzbi daha çox ismin qabında yerə təyin kimi işləyir. Yəni bir atıram. 3-ü e, ötürürəm. Bir də burada 2 olacaq. Turistlər nə üçün yaşayış yerini tərk etdilər? Necə uzun müddət yaşayış yerini tərk etdilər? Bu ola bilməz. Cavab qalır burada 2, 3. Belə. Yəni D variantı. 105-ə baxaq. Çüzə çüzə sentence in the passive voice. Düzün passive voice istəyir bizdən. Burada 'expensive' bahalı sifətdir. Passive voice-un axırında sifət gələ bilməz. Eləmi? C7. Sonra A-ya baxıram. Passive voice yoxdur. Passive voice yoxdur. Sonra B heç problem yoxdur. Cavab B qala bilər. Problem yoxdur. Sonra 06-cı mənim cümlə sual cümləsi olduğuna görə köməkçi fel gəlməlidir. Sual əvəzli köməkçi fel gəlməlidir. Yalnız bu B variantı doğru olduğuna görə qalan D, E variantları da səhvdir. Cavab qalır B variantı. Sonra 106-cı suala baxaq. Çücə qəsəndə video modal verbs, modal soruşur bizdən. A-da modal yoxdur. Biz niddən sonra fel gəlməlidir ki, o belə deyilsə modalə çevrilsin. B-də niddən sonra tu olmaz. Bir də bu qayda yoxdur. C-də də, də həmçinin. Cavab D-dir burada. E-də də, də həmçinin səhvdir. Burada da modal yoxdur. 107-yə baxaq. Çözək e, arred e, translation. Əgər kimsə indi məşhurdsa, bu o deməkdir ki, o çox işləyərək öz silsilədən inkişaf etdirməyə illər sərf edib. Əgər kimsə indi sözü var, now indidir. B-də now yoxdur, C-də yoxdur, D-də yoxdur. A-nə E-də -an var. Adan 7 birinci cümlə düzdür, düzdür. If son uh, sonban is uh, fail məsno düzdür. Amma ikinci sizlə uşaqlar baxın, o çox işləyərək öz istədən inkişaf etdirmə. İnkişaf etdirmək burada feldir. Amma yerə default mən verib, isim kimi verib. Amma bura to develop olmalıdı. İnkişaf etdirmək fel kimi. Ona görə zəwf qalır A. Yəni imtahan sözü bilməsənlər belə istisna ilə işləyə bilmək olar. E, 8-ci suala baxaq. Choose correct variant deyir burada biz shoq şuzə baxacağıq burada. Şuz ayaqqabılardır. E, what ismin qabanda yəlmir. 4-ə 따르면 2-ci hissəyə görə AB gedir. Qalıram CD yarasında. Which bizsizcə ismi qabanda yədlər. Which bir mütləq olacaq. Which yerə və yaxud ziyət gəlir. Ona görə cavab burada 1-2-dir. E, bəs deyə bilərsiz 3 nəy olur məllim? V yəni olur. Çünki burada V-nin yeri var artıq bizim küçə. Bizinizə bizim küçəyə verdiyin görə orta artıq V işlənməyəcək. Ə bizim kösə verməsidir. Hə ola bilərdi ki 3 də olsun cavab, amma bizim kösən verdiyinə görə cavab qəbul olanda 1 2. Yəni D variant. Sonra baxırıq 9-cu suala. Bir çox getdi belə, bil. Yo, fransız dilinə gəldik artıq biz. Qalxa yuxarı 9-cu sual. Aha. 109-cu sual. Tous les contestants vision in the genitive case. Deməli bizə gəliş halı soruşur. Burada necə olacaq? Deməli 1 düzdür, göz ansab, qızın cavabı, 2 də düzdür, mənfol idi. 3 səhafdir uşaqlar burada, 3də zənaun yoxdur, yəlişara düzəldəndən. 4də də, də fel gəlir, font feldir, o da ola bilməz. Cavab qalır A. Sonra 110-cu suala baxırıq. Deməli tərcümədə bu Z company invites uh, salesmen managers for a full time job. Kompaniya dəvət etdi dəyərli menecerləri. Uh, tam vaxt üçün bura cavab burda e, deməli b-dir təklif edir peşə kampaniya üçün b-dir bu yəni cavab burda cavablar 110-nu bitdi 110 b vurdu 110 bitdi yəni təklif edir peşə e, təklif edir peşə kampaniyada yəni iş daha doğrusu sonra 111-ə baxaq bu da qrammatik sualdır deməli e, burada nə iz oldu never in charge-sa məcburiyyət karda olmalıdı A ola bilməz, D ola bilməz. Qalıram B, C arasında. C 2 inkar olduğuna görə ola bilməz. Qalıram B, E. Məndə təkdir olduğuna görə cavab qalır E. Əsla təkdir olduğuna görə cavab qalır E. Sonra 112-yə baxaq. Deməli, üçzə kəryat variantı soruşur bizdən. CA ATP 10 table var da çoxlu şaftlarla stolun üstündə. Onlardan biri yaxşıdır, digəri yaxşıdır. Digər olan da artıq iz olmalıdır. İz olduğuna görə biz burada Bu variantını atırıq, bu fa atırıq. Ee, burada qalır A, C, D arasında. Əzəs ismi təyin edilə bilməz, non da ola bilməz. Ee, çünki iki inkar olmaz cümlədə. Ee, ona görə D dedildi. Yəni hə, bir tərəfdə də təbii ki, onun izab qalıb C variantı. Ən azı şaftalı, bir şaftalı, iki şaftlı, hər hansısının salən ismi olduğuna görə qabında da artikl işlədə bilər. Yəni C cavab ola bilər. Cavab C idi. So 110 sabah tense formdur. Yessə də keçmiş zamanda olduğuna görə ikincisi də keçmiş zamanda olmalıdır. Dərhal b, d y-ni atıram. Qalıram a c arasında. 100 100sən adətən deməli qəlyanalt edir. Yalnız qəlyanalt edir. Bu artıq həz olmalıdır. Is having damage zaman ola bilməz təbii ki. Il həz olmalıdır. İkincisi də yesdə olduğuna görə had olmalıdır. Cavab qalı c variantı. Sonra 14-ə baxıram. Mekabe dialoqdur. Eee, dialoqu tam demeyim amma e, cavabı necə tapacağıq onu deyəcəm. Deməli ən çox 4-dən başlayıb. Qalıram e, B D arasında. 4 2 çoxdur. Birinci B-ni yoxlayacağam. Eee, birinci B-ni yoxlayıram. Demək, deməli 4-ə baxıram. Have you had new, any news of Kate recently? Deməli deyir ki, Kate-dən xəbər var. O da deyir ki, 2. Yes, bəli, mən danışdım onun anası ilə. Keçən həftə 10-na getdi hospitala 1. E, o haradadır deyir. Bilə bilə gedir. Yəni 4 2 1 5, sonra axır 6 3-ü qoyacağıq, qoyacaqsınız, oturacaq. Amma be yəhsən ödəmir. Eee, sonra keçək 115-ci suala. Deməli, choose correct, eee, choose the proper answer. Düzgün cavabı deyir burada. Look uşaqla look after var, look for var. Bir də look like var. Look after qayğısına qalmaqdır. Look for baxmaqdır, baxmaqdır. Look like isə bənzəməkdir. Cəb burada deyildi. She has got uh, wonderful fair hair and blue eyes. Deyir o uh, gözəl saçı var və uh, mavi gözləri var. Yəni cəzdir. Bunları bilmək lazımdır. Sonra makeup studiyaya baxaq. Yenə də bura baxıram, 5-dən çox başlayır, 5-6 çoxluq təşkil edilib, Bmi yemi. 1-ci B-ni qoyub yoxlayıram. Demə 5 And old lady took a taxi. Lady deyir, qoca lady, götürdü taksi. Yəni hə, taksiə minə də bilir deyir. Sonra 6. Sürücü, yəni drive sürücü, mən istəyirəm, ə, deməli gedim stadiona. Station, stadiona. 5 6. Sonra 2. Bəli, madam, dedi sürücü. Dedi o ixtiyar var o da drive sürücü. O da deyir, bəli, eşidirəm. Buyurun. Yəni 5 6 2 olmalıdır. Jabbi pizza belə. İndi özünüz yoxlasanız axıra qədər yoxlayın. Yəni cavab B qalır burda. Yə üçün qoydum təxmini. E, Cüzə kərsentə, cüzü variantdir burda. Kansiyamdadır. Bu uzlaşma da uzlaşma dövrünə aiddisənsə, kansiyamdaysa ofdan evə baxır. Kansiyamdaysa iz təklidə ola bilməz, getdi. Sizə names cəmdəsə xəbər deyəcəyəmz olmalıdı. Bu da səhvdir, getdi. Sizə collection cəmdəsə vos təklidə bu da ola bilməz, getdi. Cavab dedi, sold təkliddəcə iz xəbər təklidə. Zanamovdan sonra Ə, tək gəlməlidir, xəbər tək olmalıdır. Enambovdan sonra cəm də olmalıdır. Ə, burada tək də məli səhvdir, cəm də gəlir. E variantda səhvdir. Qalır D variantı cavab. Sonra 118-ə baxırıq. Deyir ki, mass verb 3 definitions. Battle döyüş, army ordu. Bunu fayla tonqaldı. Yəni 1 olacaq burada C battlediş faydə döyüşmək ordularla ordular arasında birinci 2a e, deməli bu da e e məqsəd deməkdim onu yanlış dedim e məqsəddir yəni the purpose of doing something məqsəd nəsetmək yəni nə məqsəd e məqsəd gedir burada E, deməli 2-yə də olacaq A. Bunun fayd tonqaldı deyib böyük tonqald düzətmək. Bu da ki e, last for made, fire made, yəni bu da bunun fayd deməkdir, de, böyük tonqald düzətmək. Yəni cavab y. Tə 119-u kəmələz sintaksis soruşur burada. E, Demə, yes cədi keçmiş zamanda və xəbəri mənim keçmiş zamanda olmalıdır. Denatran burda avtomatik qalır mə A və C arasında. What ismi qamanda, yəni bilirsiz. Bu deyidir. Qalıram A-ya, A yarasına, V içdə. V-ə görə də A səhvdir. Cavab qalır C variantı. Son 120-yə baxaq. Megabayt sensdir. Baxıram yenə də 5-dən başlayan çoxdumu? Yox. Hamısı hə, 7-dən başlayan çoxdumu? Xeyr. Hamısı 1-lə başlayıb. Amma birinci mən cavabı əsasən işləyəcəm. Birinci cavabı qoyacağam yerinə. Deməli cavab burda C variantıdır. Bunu bilməmişdən qabaq uşaqlar Bil, biz bildik ki hard working bir yerdə gəlir. Hə yəni, gərgin işləmək çox zaman bunlar bir yerdə gəlir. Ona görə 51 hansı variantlar da var 51 yaxın hard working. Bir dənə C də deyilir. Elə C də cavab kimi doğrudur. Hard working gərgin işləmək. Ə e, e, gərgin işləyərək sən nail olduğun öz məqsədinə 51 3. Sən gərgin işləyərək nəəşiv na, nail olduğun e, öz məqsədinə öz niyyətindən, belə deyək, dörd da xırdə gəlir niyyət. Niyyətindən məqsədinə nail oldun. He, cavab qədir D variantı. İndi mə video çox uzun olmasın deyə, mən mətnə e, girmirəm, amma mətnini sizə göstərərəm. Yəni bir də oxuyub bir bir suallara da baxıb bilərsiz. Uşaqlar sağ olun, salamat qalın. Blok imtahanında hər kəs uğurlar. Artıq e, bir neçə həftə qalıb blok imtahanına. He, sağ olun. Bəzilərinsin ayın 4-ü, bəzilərinsin ayın axırıdır da, bildiyimiz kimi. Video bəyəndisə də kanala abunə olmağı unutmayın və videonu paylaşın ki, digər abonentlər də ə, bu videodan yararlansınla belə deyək, uyğun görsələr təbii ki. Salamat.